Bugün Azərbaycanın milli qəhrəmanı Mübariz İbrahimovun doğum günüdür. Bakı Şəhər Gənclər və İdman Baş İdarəsinin rəhbər və işçi heyəti Fəxr Xiyabanı ziyarət etdilər. Baş İdarənin rəisi Raqif Abbasov bildirib ki, milli qəhrəmanımızın şücaətindən 10 il keçməsinə baxmayaraq, Azərbaycan gəncliyi üçün Mübariz İbrahimov qəhrəmandır, simvoldur. Cənab Prezidentimizin şəhid ailələrinə, Qarabağ qazilərinə olan münasibəti və onlara hər dəfə göstərilən qayğı, milli qəhrəmanlıq və hərbi vətənpərvərlik haqqında dediyi fikirlər bugün hər bir gənc tərəfindən rəğbətlə qəbul olunur. Mübariz İbrahimov 1988-ci il fevralın 7-sində Bilasuvar rayonunun Əliabad kəndində anadan olub. 1994-cü ildə şəhid Priyev adına Əliabad kənd orta məktəbinin 1-ci sinfinə daxil olaraq 2005-ci ildə orada orta təhsilini başa vurub. Həmin il həqiqi hərbi xidmətə çağırılıb. Əskəri xidmətin daxili qoşunların ən saylı hərbi hissəsinin xüsusi təyinatlı bölüyündə keçirib. Həqiqi hərbi xidmətini 2007-ci ildə çavuş rütbəsində başa vurub. 2009-cu ilin avqust ayında yenidən gizir rütbəsində hərbi xidmətdə çalışmağa Sonra isə öz arzusu ilə cəbhə bölgəsindəki hərbi hissələrdən birində xidmət etməyə başlayıb. 19 iyun 2010-cu il tarixində gecə saat 23:30 radələrində Gizir Mübariz İbrahimov təkbaşına iki ordu arasındakı 1 kilometrlik minalanmış sahəni keçib. Ermənistan silahlı qüvvələrinin çox sayda əskər və zabitini məhv edib. Sonra düşmənin öz silahlarından özünə qarşı istifadə edərək 5 saat onlarla təkbətək döyüşüb. Düşməni ağır itkilərə məruz qoyub, onların zəif cinahlarını üzə çıxarıb. Azərbaycan döyüşçüsü səhər saatlarında qeyri-bərabər döyüşdə qəhrəmancasına şəhid olub. Prezident İlham Əliyevin sərəncamı ilə Mübariz Ağakərimoğlu İbrahimov ölümündən sonra Azərbaycanın milli qəhrəmanı adına layiq görülüb. Bu günləri Bakı Şəhər Gənclər İdman Baş İdarəsi, Respublikadakı İdman Federasiyaları, bir çox ali təhsil ocaqlarının tələbələri, orta ümumi təhsil məktəblərinin şagirdləri, Yasamal, Binəqədi və digər rayonların şahinləri milli qəhrəman Mübariz İbrahimovun doğum günündə onu ziyarət etdi. Milli qəhrəmanımızın şücaətindən 10 il keçməyinə baxmayaraq, Azərbaycan gəncliyi üçün Mübariz İbrahimov qəhrəmandır, simvoldur. Və cənab prezidentimizin şəhid ailələrinə, Qarabağ qazilərinə olan münasibəti, onlara hər dəfə göstərilən qayğı, milli qəhrəmanlıq və hərbi vətənpərvərlik haqqında dediyi fikirlər bugün hər bir gənclər tərəfindən rəğbətlə qəbul edilir və bütün gəncliyin ümdə məsələsi Qarabağımıza qayıtmaqdır. Ali Baş Komandanın əmrinə hazırıq və Azərbaycan gəncliyi vətənpərvərdir. Bugün Əli Mübariz İbrahimovun həyat yolu artıq demək olar ki, bütün gənc tərəfindən hər bir məqamına qədər öyrənilib və bu onu bir daha göstərir ki, qəhrəmanımız sağdır. Mən fürsətdən istifadə edərək paytaxt gəncləri adından qəhrəmanımızın ailəsinə bir daha başsağlığı verir və onu bildirmək istəyirəm ki, Azərbaycan gəncliyi vətənimiz üçün, torpağımız üçün, bayrağımız üçün, işğal altında olan torpaqların azad edilməsi üçün hazırdır.